Sən onları Rəbbinə ibadət etməyə dəvət et. Həqiqətən, sən ən doğru bir yoldasan. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil aləmin. Və salatu və səlamu alə əşrəfil ənbiyəyi və mürsəlin, alə nəbiyyina Muhammedin və alə əlihi və əshabihi əcma'in. Rabbi şrahli sadri və yəssirli əmri və hlül uqdətən min lisani yəfqahu qavlih. اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما وأصلح لنا شأننا كله ولا تكلنا إلى أنفسنا طرفة عين. Əziz, qiymətli qardaşlar, Allah Taala'nın müvəffəqiyyəti, onun yardımı və köməkliyi ilə fik dərslərimizə davam edirik. Dəyərli qardaşlarım, keçən dərslərimizdə biz kiçik hədəsdən təmizlənmə qaydalarını öyrəndik. Kiçik hədəs, yəni su başına gedib gəlmək, böyük bayra gedib gəlmək, yuxudan oyanmaq və s. dəstəmaz almaq ilə aradan qalxan kiçik hədəsi, onunla əlaqəli hökmləri öyrəndik. Bu dərslərimizdə isə biz böyük hədəsdən təmizlənmə hökmlərini, qaydalarını öyrənirik. Böyük hədəs, yəni cənabət halı, qadınlarda olan heyz və nifas halıdır. Bunlar adlanır böyük hədəs. Cənabət halı, qadınlarda olan heyz və nifas halları. Böyük hədəsdən təmizlənmə qusul almaq ilə olur. Böyük hədəsdən təmizlənmə, paçlanma, qusul almaq ilə olur. Qusul almaq suyu şəriətin buyurduğu qaydada bütün bədənə tökmək, bütün bədəni su ilə yumaq deməkdir. Şəriətin buyurduğu qaydada bütün bədəni su ilə yumaq deməkdir qusul almaq. Qusul almağın hökmü vacibdir. Allah Taala buyurur ki, وَاِنْ كُنْتُمْ جُنُوبًا فَطَّحَّرُوا Əgər cunublu isəniz, təmizlənin, qusul alın. Əziz qardaşlarım, müəllif Allah Taala onu qorusun, qeyd edir ki, qusul almaq hələm İslam dini gəlməmişdən qabaq Məkkədə cahiliyyə ərəbləri arasında bilinirdi. Onlar cənabətdən yuyunub qusul alırdılar. Bu da Həniflik dini olan İbrahim aleyhissələmin dinindən qalan az sayda ibadətlərdən idi. Qusul almaq. Həniflik dini İbrahim aleyhissələmin dinində qusul almaq ibadəti var idi. Az sayda qalan əməllərdən biri də qusul almaq idi. Öyrəndik ki, qusul almağın 6 dənə vacib olma halı vardır. Bu 6 halda qusul almaq vacibdir. Ən birinci, insandan məninin xaric olması. Oyaq halda insandan məni şəhvətlə, ləzzətlə xaric olan zaman ona qusul alması vacibdir. Yuxulu halda isə ondan məni xaric olduqda buna deyilir ehtilam, qusul alması vacibdir. İkinci hal, kişinin cinsiyyət üzvü ilə qadının cinsiyyət üzvünün bir-birinə toxunub dəyməsi, sürtünməsi. Hətta məni xaric olmayıb çıxmasa belə. Əgər kişinin cinsiyyət üzvü ilə qadının cinsiyyət üzvü bir-birinə toxunursa, hər ikisinə də qusul almaq vacibdir. Üçüncü hal, alimlərin əksəriyyətinin rəyinə, görüşünə görə kafir biri İslama gələn zaman qusul alması vacibdir. Alimlərin üstün gördükləri rəyə görə əgər bir kafir İslama daxil olarsa, onun üzərinə ilk vacib olan əməllərdən qusul alıb təmizlənməsidir.
Ona görə ki, Allah Resulü Muhammed sallallahu aleyhi ve sellem bəzi şəxslər İslam'a gələn zaman onlara qusul alıb yuyunmalarını əmr etdi. Dördüncü hal cənazənin yuyulması. Meyyid ölmüş bir şəxsə qusul almaq vacibdir. Mütləq ölmüş şəxsi şəriətin buyurduğu qaydada yumaq, qusul etmək vacibdir. Şəhiddən başqa Allah yolunda şəhid olan şəxs yuyulmur, onun üçün qusul alınmır, ona namaz qılınmır, o şəkildə dəfn olunub, bastırılır. O nə qusul alınır, yuyulur, nə o kəfənlənir, nə də onun üçün cənazə namazı qılınır. Təfsilatlı şəkildə Allahın izni ilə cənazələr bölməsində öyrənəcəyik. Beşinci hal isə heyz olan zaman. Qadın heyz olan zaman, heyzdən təmizlənib qurtardıqdan sonra qusul almalıdır. Altıncı hal nifas halı. Qadın nifas olduqdan sonra təmizlənib qan dayandığı zaman qusul alması vacibdir. Həm heyzdə, həm də nifasda təmizlənmə, paçlanma qan dayandıqdan, kəsildikdən sonra baş verir, olur. Əziz qardaşlarım, qusulun iki dənə rükunu vardır, dayağı vardır. Ən birinci dayağı qusul almaq üçün niyyət etmək. Qusulun səhih olma, qəbul olmada birinci şərti qusul almaq üçün niyyət etmək. Ona görə ki, qusul ibadətdir. Yalnız şəriət ilə, Quran və sünnədə gəlmə yolu ilə bilinir. Niyyət bütün ibadətlərdə şərt olub, rükun olduğu kimi qusul almada da şərtdir, rükundur. Qusul üçün niyyət, yəni azmul qalbi alə fi'lil iğtisəli imtithalən li əmrilləhi tealə və rasulihi Muhammedən sallallahu aleyhi və səlləm. Qusul üçün niyyət, qəlbin Allah subhanahu və tealaya yaxınlaşmaq üçün Allahın əmrinə və Rasul sallallahu aleyhi və səlləmin sünnəsinə müvafiq qaydada yuyunmağa qərar verib əzm etməsidir. Qəlbin Allaha yaxınlaşmaq üçün uca Allahın əmri, ixlas və Rasul sallallahu aleyhi və səlləmin sünnəsinə müvafiq qaydada yuyunmağa qərar verib əzm etməsi deməkdir. Niyyətin məkanı qəlbdir. Onu dil ilə söyləmək bidəətdir. Olmaz. Niyyət, azmul qalbi alə fi'li şeyi təqarrubən ilallahi azza və cəllə. Niyyət, qəlbin Allaha yaxınlaşmaq üçün əməli yerinə yetirməyə qərar verməsi deməkdir. İnsan da qusul alan zaman qəlbində niyyət edir. Qərar verir ki, mən Allahın əmrinə uyğun qaydada, Rasul sallallahu aleyhi və səlləmin sünnəsinə uyğun qaydada yuyunub, təmizlənirəm, qusul alıram. Niyyəti dil ilə söyləmək bidəətdir. Haramdır, olmaz. Əziz qardaşlarım, niyyətin çoxlu faydaları vardır. Niyyət bir ibadəti o biri ibadətdən fərqləndirir. İnsan niyyət ilə hansı namazı qıldığına qərar verib bilir. Məsələn, nafilə namazlar. İnsan sübh namazının iki rükət sünnəti ilə. Məscidə girən zaman qılınan iki rükət sünnəti bir-birindən niyyət ilə fərqləndirir. Heyət baxımından, görünüş baxımından eynidir. İnsan məscidə daxil olub, səhər vaxtı, sübh vaxtı. O, iki rükət məscidi salamlama namazı mı, yoxsa iki rükət sübh namazının sünnəti mi, bunu niyyət etmək ilə qərar verir, hansını
kılmasına. Hemçinin namazlar, zöhür namazı, asır namazı, eyni sessiz qaydada kılınan dörd rükətli namazlardır. İnsan bunları nə ilə fərqləndirir? Niyyət etmək ilə. Oruclar, bütün oruclarda süb azanından məğrib azanına qədər yemək, içmək və s. orucu açan hallar qadağandır, olmaz. Lakin insan orucları bir-birinə nə ilə fərqləndirir? Bir dörd orucu ilə 13, 14, 15-ci günü orucu nə ilə fərqləndirir? Niyyət etmək ilə. Eləcə də fərz orucla vacib orucu nə ilə fərqləndirir? Niyyət etmək ilə. Kəffara orucu ilə nəzir orucu necə fərqləndirir? Niyyət etmək ilə. Həmçinin qurban kəsməkdə. Qurban kəsmək, bilirsiniz, İsmail qurbanı var, Əqiq qurbanı var, nəzir qurbanı var. Bunlar hamısı ibadətdir. Görünüş eynidir. Çevirirsən üzü qibləyə, Bismillah, Allahu Əkbər deyib, iti bıçaqla kəsirsən. Lakin bunlar bir-birini nə ilə fərqləndirir? Sahibinin, o əməli edənin niyyəti ilə. O qəlbində bilir ki, mən Əqiq kəsirəm və ya İsmail qurbanı və yaxud da nəzir, kəffarə qurbanı. Qusulda da niyyət şərtdir. İnsan qusula niyyət etmək ilə vacib qusulmu, yoxsa nafilə müstəhəb qusul aldığını mı bilir? Hamısı yuyunmadır. Hamısı eyni qaydada çimməkdir. Bunlar bir-biri ilə nə ilə fərqlənir? Niyyət etmək ilə. İnsan niyyəti ilə bilir ki, o cənabətdən mi qusul alır, yoxsa bayram qusulu mu alır, yoxsa cümə qusulu, yoxsa Arafa günü qusulu mu? Hamısı bir eyni yuyunmaqdır. Eyni qaydada. Lakin fərqlənir niyyət ilə. Allah Teala niyyəti ibadətdə ən birinci şərt etmişdir. Uca Allah buyurur, Ələ lillahi dinul xalis. Xalis, doğru əməl Allah üçün ixlasla olan əməldir. Və mə umiru illə liya'budullaha muxlisinə ləhu dinə hünəfə. Allah Teala insanlara, həniflər kimi, əməlləri Allaha məxsus edərək ibadət etmələrini əmir etmişdir. Allah Resulü Muhammed sallallahu aleyhi ve sellem buyurur, İnnəməl əmalu bin niyyət. Həqiqətən də əməllər niyyətlərə görədir. Vəl ğuslu əməlu. Qusul almaq da əməldir. Ona görə də qusulda mütləq ən birinci rükun niyyətdir. Ola bilsin insan yuyunur. Amma cənabətdən qusul almağa və ya cümədən qusul almağa və ya bayramdan qusul almağa niyyət eləmir. Girib yuyunur. Gərək ki, yuyunmağa başlamamışdan qabaq niyyət eləsin. Ona görə ki, biz az əvvəl oxuduq, niyyət bir ibadəti o bir ibadətdən fərqləndirir. Eləcə də niyyət ibadət ilə adəti bir-birindən fərqləndirir. Biri var ibadət yuyunmağı, biri də var adi istidən sərinlənmək yuyunmağı, adi məsələn bədəni təmizlənmək yuyunmağı, zahirən hamısı yuyunmaqdır. Yəni cənabətdə də yuyunursan, cümə qusulunda da yuyunursan, istidən sərinlənməkdə də yuyunursan. Lakin bunların biri ibadət olur, biri adət olur. Nəyə görə? Niyyətə görə. Əgər niyyətində Allahın əmrinə uyğun qaydada, Rasul sallallahu aleyhi və sələmin sünnəsinə uyğun qaydada yuyunmaqdırsa, bu ibadətdir. Allah Teala əmr eləyir ki, cünublu isəniz qusul alın. Mən də qusul alıram Allahın əmrinə, sünnədə necə gəlibsə o şəkildə. Bu olur ibadət. Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, hər bir müsəlmana cümə günü yuyunmaq haqdır, vacibdir. Allah Resulü sallallahu aleyhi ve sellem əmr eləyir, onun buyurduğu qaydada yuyunan qusulumu alıram. Amma adi qusulda isə niyyət yoxdur. Onu yuyunan zaman sənə nə savab yazılır, nə də günah yazılmır. Heyvanı kəsmək, ibadət kəsişi də ola bilər, adət kəsişi də. İbadət kəsişi nə vaxt olur? Sənin niyyətin olur ki, Əqiq qurbanı, İsmail qurbanı və s. kəsmək. Adət kəsimi nə vaxt olur? Məsələn, satmaq üçün. Məsələn, kəsirəm, qoyacam soyucu, yavaş-yavaş yiyəcəm. Bunlar hamısı nədir? Adətdir. Demək, niyyət həm ibadət ilə ibadəti bir-birindən fərqləndirir, həm də ibadət ilə adəti bir-birindən fərqləndirir. İnsan niyyət etməsi ilə
gusulu adi gusullardan fərqlənir. Adi gusula görə yuyunmaqdan, sərinləməkdən gusula görə savab qazanmır, amma niyyət edən zaman savab qazanır, ibadət etmiş sayılır. Gusulun ikinci rükunu, ikinci dayağı bütün bədəni su ilə yumaq. Bütün bədənə suyun çatıb yetişməsi. Əziz qardaşlarım, qusul həqiqətdə bütün bədənə suyun dəyməsi deməkdir. Bütün bədənə suyun yetişməsi, bütün bədəni su ilə yumaq deməkdir. Hər bir, necə deyərlər, hissəyə, hər bir tükə, hər bir bədəndə olan hissəyə, yerə suyun dəyməsi. Bax, qusul budur. Allah Resulü Muhammed sallallahu aleyhi ve sellemden gusül almak hakkında rivayet olunan hadislere bakan zaman ki biz bunları etrafı şekilde keseceğiz, görürüz ki her birinde suyun bedene yetişmesi, suyun bütün bedene değmesi buyurulub. Ayşe radiyallahu anh'a rivayet olunan hadiste deyir ki ثُمَّ يَفِيدُ عَلَى جَسَدِهِ كُلِّهِ. Sonra o bütün bedenine su tökdü. Bütün bədənini su ilə yudu. Hafiz İbn Həcər rahimehullah məşhur Fəthül Bəri kitabında buyurur ki: "Həzə təkidu yedullu alə ennehu ammama cəmi'a cəsədihi bil ğusl." Bu təkidlə qeyd onu göstərir ki, Allah Resulü sallallahu aleyhi ve sellem gusül alan zaman bütün bedenini su ile yumuş, bütün bedenine su yetiştirmiştir. Cübeyr ibn Mut'im'den, Allah ondan razı olsun, rivayet olunan hadiste deyir ki, Allah Resulü sallallahu aleyhi ve sellem demiştir: "Mene gelince, men 3 dolu ovuç su götürürem ve onu başımdan aşağı tökürem. Sonra bütün bedenimi su ile yuyup temizleyirim." Qusul alanda 3 dolu ovuc su götürürəm və onunla birinci başımı yuyuram. 3 dəfə başımı yuyuram, sonra bütün bədənimi su ilə yuyub təmizləyirəm. Dəyərli qardaşlarım, bu da onu dəlalət edir, bütün bədənə suyun yetişməsi fərzdir. Bütün bədənə suyun yetişməsi vacibdir. Ummu Sələmədən rəvayət olunan hədisdə deyir ki, mən dedim, ya Rasulallah, mənim sıx hörgülü saçım var. Cənabətdən qusul alan zaman o hörgülərimi açım mı? Xüsusən də qadınlarda saç çox olur. Ummu Sələmə deyir ki, mənim sıx hörgülü saçım var. Cənabət alan zaman onu açım mı? Allah Resulü sallallahu aleyhi ve sellem deyir ki, xeyr, sənə kifayətdir ki, 3 qab su götürürsən, 3 dəfə başından aşağı tökürsən, sonra demək su ilə bütün bədənini yuyub təmizləyirsən. Su ilə bütün bədənini yuyub təmizləyirsən. O sıx hörgülü saçları açmağa ehtiyac yoxdur. 3 qab su götürürsən, başından aşağı tökürsən, sonra bütün bədəni su ilə yuyub təmizləyirsən ki, biz inşallah qusul almanın, sifətin, qaydasını keçən zaman bunu öyrənəcəyik. Alimlər buyururlar ki, insan qusul almağa başından başladıqda, yəni suyu tökəndə də əli ilə saçının arasına, demək barmaqlarını gəzdirir, suyu dəriyə çatdırmaq üçün. Həmçinin digər bədənin yuyan zaman, demək suyu əli yetişdiyi yerə qədər, imkan çatdığı yerə qədər əli ilə suyu bədəninə çatdırır. Amma ki, əziz qardaşlarım, qusul alan zaman ağza və buruna su vermək, ağza və buruna su vermək alimlər yanında ən üstün olan görüşə görə qusulun müstəhəblərindəndir. Bəyənilən əməllərindəndir. Vacib deyil, hərçənd ki, ixtilaflıdır. Bəzi alimlər deyirlər ki, İnsan qusula niyyət etdikdən sonra ağza və buruna 3 dəfə su verir, ondan sonra başlayır bütün bədəni yumağa. Ətraflı şəkildə inşallah bunu öyrənəcəyik. Müəllif buyurur ki, ən doğru olan görüş budur ki,
Qusul alan zaman ağza və buruna 3 dəfə su verib ağızdan suyu qaytarmaq, burundan suyu qaytarmaq müstəhəbdir, bəyənilir. Bu da alimlərin cümhurunun əksəriyyətinin görüşüdür. Allahın müvəffəqiyyəti ilə ətraflı şəkildə öyrənəcəyik, möhtərəm, qiymətli qardaşlar. Allah subhanahu və teala bizləri eşidib faydalanan qullarından etsin. Uca Allahdan istəyirəm ki, bizim bu dərslərimizi faydalı, xeyirli, mübarək etsin. Ən gözəlin, ən doğrusun. Allah bilir. Subhanək Allahümmə və bihamdik. Əşhədu ən la ilahə illə ənt. Əstəğfiruka və ətubu iləyik.